dövüşlerde iştirak çekmişim. İlk 4 günü dövüşlerde Suriye, Kazan, Patrut, Utup, Şırnak. Kanalımıza müraciət edən xüsusi təyinatlı qüvvələrin döyüşçüsü Rəhimov Anar İbrahimoğlu deyir ki, 44 günlük vətən müharibəsi zamanı Füzuli, Xocavənd, Hadrut, Şuşa və s. yerlərin alınmasında iştirak edərək yaralanıb. Qazimizin bugün anası yataq xəstəsidir və inanırıq ki, 44 günlük vətən müharibəsində ordumuzla birlikdə həmrəylik göstərən xalqımız Qazimizə də öz yardım əlini uzadacaq. Axı bizlər xeyirsevər xalqıq. Qardaşlarımı mən çəkib işıqlandırmışdım. Sağ olsun, Allah kömək olsun. Qürbətdə yaşayan bir bazımız var. Mən hal-hazırda o göndərib. Yəni qardaşımızın problemi var. Anası yataq xəstədir, yataq xəstəsidir. Yəni qardaşımız kirayədə qalır. Mən burdan üzümü tuturam Azərbaycan qriyyət doğrularına, Azərbaycan qriyyət xanımlarına. Bu qardaşımıza dəstək olsun. Bu biraz düzdür, çəkinir, tanır. Amma eləmək lazımdır. Bizim borcumuzdur. Mən bu çəkiş, bütün çəkişlərimdə deyirəm, yenə deyirəm. Bu günlərin bu torpağın üstə gəzirsə, şəhidlərimizin, belə qazilərimizin sayəsində gəzirir. Bunları unutmamaq lazımdır. Kimin nəyə gücü çatırsa, dəstək olmalıdır. Anamız yerdə yatır, yataq xəstəsi. Bunun imkanı yoxdur ki, bu ananı aparıb hansısa bir balnisədə yatırsın. Mən üzümü tutan dövlət qurumlarına xahiş edirəm. Bu məsələdə biraz kömək eləsin, qardaşım. Buyur qardaş, özü təqdim elə, harada döyüşmüsən? Mən Rəhimovana yuxarı oldum. İstərəkdə olmuşam. Döyüşlərdə iştirak etmişəm. 4 gün döyüşlərdə. Suriye, Kazan, Patrut, Utup, Şuşa'da iştirak etmişəm. Travma almışam, kontuziya. Yara almışam. Xahiş edirəm ki, fikirləri yüksəlir. İnşallah mən İnanıram ki, bizə hər zaman dəstək olan qardaşlar, bazılar, qürbətdə yaşayan qardaşlarım var, məni izləyirlər. Mən inanıram ki, bu qardaşa dəstək olacaqlar. Həqiqətən, yəni elə bir oğlanlar var ki, yəni üzün göstərmir, adını çəkinməyin istəmir. O qardaşlar, mən bilirəm ki, yəni dəstək olacaqlar. Bir qardaşımız da var, qazi qardaşımız. Mən bu qardaşı da çəkib işıqlandırmışdım. Bu qardaşın da bir çox problemlərini həll edirlər. Bu qardaş da indi inşallah o qazi qardaşımız haqqına nəsə deyə bilər. Yəni mən dəstək olun, qardaşlarımızla, analarımızla, bacılarımızla, indi bu günlə kimi yəni mən deyirlər ki, kart açdıraq, adınıza pul duraq. Yəni mən onu istəmir, o adını çəkmədim, iki dənə xanımda. Bir balon paylaşan ona görəcəklər. Yəni mən istəyərdim ki, mən onu istəmirəm. Hal-hazırda büyük gündə dura bilim. Ayaq üstündə. Qardaşım da döyüşlərdə olub, bir yerdə olmuş, bir dua elçidə təmsil edir. Şüksüz təyinatda bu vadisində o başqa hədliyi bölükdür. Başqa böyük də olur, başqa məndə olan səkinin həmləsində olur ki, qardaşımız da iştirak edir, Padrut döyüşlərində, Şuşa döyüşlərində, Əlbəyəl döyüşlərində ancaq hər ikilər gedir. Yəni, belə qazi qardaşlarımız dəstək olmalıdır, xaric edir. Yəni, azından bu anamız. Yəni, yataq xəstəsi qoyub çıxıb gedib döyüşlərə. Yəni, bu ananın qeyrətinin namusu, oğlanının namusu vətənlə, torpaqla döyüşdür. Bizə mənə kömək elədiniz, durdum ayaq üstə, sağ ol, qazımı da çəkdilər. Evlənmirəm, remont edirlər. Yəni, şəraitimdə düzəldi, şuradan düşür. Mən o kinan xanıma, kinan vaziyyət edilmək istəyirəm, sözüm ona atdım. Sən bu qardaşa kömək edir. Mənim şükür Allaha ki, azmaz da olsa, sağ olsun, bir palik qardaş, kinan qardaş, emin qardaşımın sahəsində vəziyyətini düzəldi. Yəni, belə oğlanların qədrini bilmək lazımdır.